Bəs indi düzü -düz şikayətlər olunur ki, 103-ə yığırıq, daima məşğuldur və görə bilmirəm. Məsələ ondadır ki, o qədər sayı çox qalır ki, bu ə, virus daşıyıcılarının artıq 103-lə çatdıra bilmir təcili tibbi yardım. Odur ki, ki. əbə səylə tətbiq olunmadı bu məsələ ki, yəni ə, simptomsuz siz sadəcə Zəbros karonavirusu keçə bilməyisiniz. Yəni görə simptom ola. Bununla bağlı. Və görə necə baş verir? Zəbrosu 103-ə təcili tibbi yardım gəlir, testi götürür və bu proses necə keçir? Biz bununla tanış olacağıq. Doğrudan da təcili yardımın Bakı şəhəri üzrə yüklənməsi ilə rayonlarda da həddindən çoxdur. Çağırışlar demək olar ki 5-10 dəfə artıb. Və qüvvə tam həcmdə bunun ötəsindən maksimum çalışırlar, ancaq həkimlər yorulur. Pandemiya ilə qabaq müraciət eləmiş o vaxtında gəlir. O, pandemiya dövründə Qov məqrəbədə mən eşitmişəm ki, biraz gec gəlirlər. Elə bir 2 günə, elə bir 3 günə. Koronavirusun geniş yayıldığı bir dövrdə təcili və təxirə salılmaz tibbi yardım işçiləri fasiləsiz çalışır. Lakin bəzi vətəndaşlar 103 nömrəsinə zəng edərkən xəttə düşə bilmədiklərini deyirlər. Əslində isə Bəli, buzlu şüşə, bəli əgər bildik. Pandemiyadan əvvəl 103 xidmətinə daxil olan zənglərin sayı 3000, çağırışlar sayı isə 1500, 2000 idisə, hazırda zənglərin sayı 10000, çağırışların sayı isə 2500-3000-ə yaxındır. Bu zənglərin çoxu məlumat və sorğu xarakterli olduğundan, xətlərin yüklənməsinə və ehtiyacı olan xəstələrin çağırışlarının ləngiməsinə səbəb olur çağırışların ləngiməsinin digər bir səbəbi də xəstəliyi yüngül keçirən və simptomsuz xəstələrin 103 xidmətinə zəng edərək tibbi brigada tələb etməsidir. Lakin həmin şəxslərin müayinəsi, evdə nəzarəti, vitamin kompleksindən təminatının və onlardan testlərin götürülməsini poliklinikalar həyata keçirir. Bu məqsədlə Bakı şəhəri üzrə bütün poliklinikalar gücləndirilmiş iş rejiminə keçirilib. Həftənin şənbə və bazar günlərində daxil olmaqla səhər saat 8-dən 18-ə -də dəyə vətəndaşlara COVID-19 ilə bağlı xidmətlər göstərilir. Bəs hansı Allah vardı vətəndaşlar COVID-19 testinin götürülməsi üçün təcili tibbi yardıma müraciət edə bilər. Xəstəliyi ağır keçirən şəxslər təcili yardıma müraciət eləyirlər. Təcili yardım həmin ünvanə gedir, xəstənin vəziyyətini qiymətləndirir, ilkin tibbi yardım göstərdikdən sonra həkim şəxslərdən yaxma nümunəsi götürür. Yəni hüngül xəstələr poliklinikalara müraciət etməlidir. Ağrı, ağrılışmış boğulması var, öskürəyi var, bayılması var. Belə xəstələr və yanaşı xəstəliyi olan, hərarəti yüksək olan xəstələr təcili yardımın müraciət etməlidir. Unutmayaq ki, koronavirusla yanaşı insanların digər xəstəliklər səbəbindən də təcili tibbi yardıma ehtiyacı yaranır. Odur ki, vətəndaşlara 103 telefon nömrəsini yalnız zəruri hallarda yığmaq tövsiyə olunur.